Dövlət Bayraq Günü kimi qeyd olunur. Bu münasibətlə Təhsil Nazirliyi yürüyüş təşkil edibdir. Aznev meydanından başlayan yürüyüş Dövlət Bayraq meydanına qədər davam edəcək. Bayraq yürüyüşündə Təhsil Nazirliyinin, Nazirliyin tabeliyindəki qurumların əməkdaşları, Milli Məclisin deputatları, Ali Təhsil Müəssisələrinin rektorları, müəllim, tələbə və şagirdlər iştirak edirdi. Yürüyüşün əsas məqsədi dövlət rəmzlərinin təbliği, gənclər arasında vətənpərvərlik hisslərinin və milli mənəvi dəyərlərin yüksəldilməsidir. Bugün bu yürüyüşdə minlərlə gənclərimizin, tələbələrimizin, həmkarlarımızın, idmançılarımızın iştirakı dövlət bayrağına olan sədaqətin ən yaxşı təzəhürüdür. Cənab Prezident tərəfindən təsis olunmuş bu bayram düşünürəm ki, ən dəyərli bayramlarımızdandır. Hesab edirik ki, bayrağa münasibət dövlətçiliyə münasibətdir, xalqımızın dəyərinə münasibətdir və üç rəngli bayrağımızın Şuşada, Qarabağda dalğalanacağı gün heç də uzaqda deyil. Yürüşə gələnlərin də əsas arzusu elə budur, dövlət bayrağımızı erməni işğalı altında olan torpaqlarımızda ucaltmaq. Bu mənim üçün böyük bir şərəfdir ki, bu bayrağı bugün əlimizdə, sabahsa işğal olmuş Qarabağ torpağımızda göylərdə sağınacağıq. Bizim üçün də böyük bir xoş gündür bugün ki, bayraq gününə əlaqədar bura gəlmişik. İnşallah bayrağımızı Qarabağda, Şuşada, işğal olmuş torpaqlarda dalğalandıraq. Gözəl bir misralar var. Bayraqları bayraq yapan üstündəki qandır, torpaq əyr uğrunda ölən varsa vatandır. Bunlardan sonra belə bir bayramın necə olduğu, nə səviyyədə olduğunu deməyə ehtiyac yoxdur. Bayrağımız bizim milli mentalitetimizi daşıyan əsas dəyərlərimizdən biridir. Bayraq gələcəkdə bu gənclərin əllərində Qarabağda dalğalanmalıdır. Aznev dairəsindən start götürən Dövlət Bayraq gününə həsr olunan yürüyüş Dövlət Bayraq meydanında yekunlaşdı. Bir daha yüksələn bayraq, bir daha enməz. Elnarə Baxışova, Rüfət Ələkbərov, CBC.